25 maydır. Əziz tamaşaçılar, xalçaçıların peşə bayramı günüdür və qeyd elədiyim kimi artıq studiyamızda xalçaçı rəssamımız da var. Bax, az əvvəl gördüyünüz o ilmələr hal-hazırda işlənilir. Təqdim edeyim qonağımızı xalçaçı rəssam Zemfira İsmayılova. Deməli, Zemfira xanım, xoş gördük. Sabahınız xeyir. Sabahınız. Salamlayırıq. Azərbaycanın xalçalçılıq məktəbindən danışmağınızı istəyirəm. Bax, hal-hazırda iş prosesindəsiniz. Nədir Azərbaycan xalçalarının özəlliyi, o füsunkarlığı ki, Azərbaycan xalçalarını bütün dünya muzeylərində, eyni zamanda bizim muzeylərdə görəndə turistlər ona heyran qalır. Hamını salamlayıram. Bütün sərsər kim bizi izləyirsə, istəyirəm, mən birinci təbrik edeyim bu gözəl bayramı münasibətilə. Biz də sizi təbrik edirik. Çox sağ ol, təşəkkür edirəm. Mayın 5-i çox bizim üçün böyük bir bayramdır. Xalçaçı dünyası üçün. Aha. Deməli, Xalça Muzeyinin ənənəvi texnologiya şöbəsinin xalçaçı rəssamıyam. Bizdə çox böyük bir kollektiv var, işləyir. Xanımlar, xalçaçılar, hansı ki lap belə körpə yaşlılarından nənələrin, analar yanında bu sənətlə məşğul olmağa başlayıblar, böyük bir həvəslə. Onlar, biz necə, Azərbaycanda xanımlar var, hansı ki evdə oturub xalça toxuyurlar, amma bizim Xalça Muzeyində bir institutdur. Yəni, orada bütün texnologiyalar... Daha təhsilli formada. Bəli, bəli. Orada, yəni, daha mütəxəssisləşiblər bizim toxucularımız, bizdə muzeydə iş deyişdə və mükəmməl, belə qeyri-adi xalçalar toxunur bizim muzeydə. Biz bununla fəxr edirik. Bütün bizim ənənəvi texnologiya şöbənin təbrik edirəm. Biz də təbrik edirik, kolleksiyonu. Yəni, biz də çox sağ olun, çox sağ olun. Yəni, qurur duyuruq ki, yəni, bu cür bizim xanımlarımız var. Bu bir zaman xalça sənəti elbi ki, azalmışdı da, yəni bu işlə çox adam az məşğul olurdu, amma indiki zamanda inansız çox adam, insanlar maraq göstərir, həvəs artır. Həm xanımlar, həm bəylər böyük həvəslə gəlib. Bu işin psixoloji tərəfləri də var, deyərdim ki, insanı sakitləşdirmə, rəng çalarları arasında bir harmoniya tapma məsələsi. Zemfira xanım, Azərbaycan xalçalarından tamaşaçılara az əvvəl də məlumat verirdim. Yəni, buraxılışımız boyu da verəcək, amma mən çox maraqlıdır, siz peşəkar xalçaçı olaraq Azərbaycan xalçalarını necə tərif edərdiniz? Bu regionların özünə məxsusluğu var, xalçalarının, rəng çalarlarının fərqləri. Fərqliyi var, toxunuş fərqləri mi, yox mu bilmirəm. Var toxunuş fərqləri, yoxsa standartdır xalça toxunuşu? İlmə standartdır, Türk ilmə. Bu hal-hazırda nədir bu? Bütün bölgələrdə bizdə belə toxunur. Yəni, Türk ilmə deyil. Bu ilmədir. İlmə, yəni ilmə vırılır, bu cür ilmə toxunur. Eyni qaydada sadəcə sıxlıq fərqlidir bölgələrdə, bütün bölgələrdə. Elə bölgələr var, orada daha... deməli, bu ərişdir, dəzgahın üzərinə uzadılır. Əriş, yəni adi ipdir, yoxsa nədir? Bu, pambıq ərişdir, pambıq ipdir. Hansı sıxlıqda xalça toxunacaq, həmin sıxlıqda ipdə uzadılır. Yəni, onu mütəxəssislər bilir artıq. Bu, orta sıxlıqda, onda belə başa düşdüm. 50 sıxlıq normal, çox aşağı sıxlıq deyil xalçanın. Sıxlıq, yəni bunların sıxlığını nəzərdə tutursunuz da? 10 santıda 50 ilmə yerləşməlidir. 10 santimetrdə. Bəli, belə bir burada taxta görürsünüz. Maksimum nə qədər yerləşdirmək olur ki? Baxır, yəni, ən Cənubi Azərbaycanın xalçaları, soruşursunuz, fərqlilik. Ən sıx xalçalar əlbəttə ki, Cənubi Azərbaycanda. Orada ipəkdən də olur. İpək axı nazikdir. Təbriz xalçaları. Bəli, təbriz xalçaları. Orada olur 150 ilmə, hətta 200-ə qədər də olur 10 santıda. Çox çətindir toxmaq belə xalçaları, 50-şidir. 150-200. Bəli, elə də ola bilər. 100-150, 200-ə bu... Təxmini belə təsəvvür eləyək də, haradasa... Çox-çox sıxdır və o... Və bunu qarmağa keçirmək də onda çətin olur. Bəli, bəli. Amma profesional toxucular o qədər öz işini biləndilər. Onlar, yəni, əllərini görmək mümkün deyil. O qədər tez-tez toxuyurlar.
artık bunu? Sıx toxunuşlu xalça daha belə üstün sayılan xalça sayılır, yoxsa necə? Onlar daha bahalıdır, ona görə ki, o çox əziyyətli işdir, o çox zaman apar toxumağa və toxumağa və xalçalar, sıx xalçalar daha çox ornament yerləşdirmək olur eskizdə. Məsəl üçün, eskiz işləyirik, indi xalça çərəsəm. Biz hal-hazırda bu eskizi işləyirik burada, yoxsa necə? Bəli, bəli, bu suvenir bir xalçadır, ornamentlərdir burada, yəni alovdur. Buta, məsəl üçün, alovun atributu. Bunu bura köçürəcəksiniz. Bəli, bəli. Suvenir bir xalçadır. Amma sıx xalçalar orada daha çox elementlər təsvir eləmək olar. Təbriz xalçaları, Ərdəbil xalçaları Şimali Azərbaycan xalçaları ilə nəni fərqlənir? Yəni, o Canubi Azərbaycan xalçalarıdır. Orada əsas spiralvari ornamental xalçalar təsvir olunur. Ornamentlər təsvir olunur. İpəkdən çox istifadə olunur və daha iri ölçüdədir Təbriz Ərdəbil xalçaları. Ondan sonra Qarabağ xalçaları. Mən belə başa düşdüm ki, Təbriz Ərdəbil xalçaçılıq məktəbinin daha çətindir digər. Çox çətindir. Çünki orada ornamental spiralvari elementlər çox çətindir həqiqətən. Və bizim xalça muzeyimizə kim gəlir, görür bu gözəl xalçaları, möhtəşəm xalçalardır. İri ölçüdə 5 metrəlik, 6 metrəlik, ondan da böyük ölçüdə ornamentləri görür və təəccüblənirlər ki, necə xanımlar qədim zamanlarda belə xalçalar yaradırdılar? Yəni, biz indi, məsəl üçün, eskizi yaradırıq, xanımlar toxuculara veririk, onlar baxıb, damadır, hər dama bir ilmədir. Mənim üçün maraqlıdır, bax, bu bölgələrimizin bu xalçaçılıq məktəbi haqqında danışır. Normalda olur ki, bir insan rəsmi, insan portreti olur və o portreti də xalçaya köçürürlər. Baxın, burada nədir, nəyə əsasən köçürürsünüz? Misal üçün, baxın, indi hansı naxşı işləyirsiniz? Necə götürürsünüz bu ilmələri? Bir-birmi, iki-ikimi, üç-üçmü? O nədən asılıdır bu texnika, bu proses? Eskizdən asılıdır. Yəni, nə çəkilir burada? İndi sizə baş salacağım da. Bu, məsəl üçün, burada ağ rəngdə damalar boyanıb. Tünd göy. Hansı rəng görürük? Onu da düyün bağlı. Görürsünüz burada ağ, artıq toxunmuşam. Sonra tünd göy. Nə rəng görürəm? Məsəl üçün, bir dama göy, sonra iki dama, məsəl üçün, beş dama. O damada nə qədər bu ilmə olur bir damada? Baxın, iki. Biri arxadan, biri qabaqdan. Bu bir ilmədir. Bu bir ilmədir. İki ipinə arasından yun ipi keçirdirəm, ilmə olur. Oturur. Sadəcə toxunduqca naxış yaranır. Hər dəfə toxunmaq lazımdır ki, istədiyi naxışı görürəm. Bir dənə nümunə göstərək zəhmət olmasa. İlməni götürdük. Qoy, biraz yavaş göstərim. Görürsünüz, oxlu... Bu adi bildiyimiz oxlovdur. Bəli, bəli, oxlovdur. Onu bütün toxucular istifadə edir. Ərişin arasından keçdirir ki... Rahat olsun. Bəli, rahat və möhkəm olsun. Tarım. Bəli, tarım olsun. Bəli, bəli. Və biz ilmələri daha rahat şəkildə bağlaya bilək. Və belə. Görürsünüz. Eyni qayda da, bütün xalçalarda ilmə... Deməli, dəyişəndə, burada rəng dəyişəndə biz sapı dəyişirik, vəssalam. Bir dənə sapı dəyişirik, portret də həmçinin belə. Portret insanın təsviri orada da ilmələrdir. Portret əlbəttə ki, hər toxucu toxuya bilməz. Çünki elə toxucu var, sırf deyir ki, mən naxış toxuyuram, xalçada olan naxışlı xalçaları toxuyuram. Portret elə toxucular var ki, onlar sırf portret işinə baxırlar. Ona da... Daha çətindir, o yoxsa? O daha çətindir, orada keçidlər var, insanın... Üz quruluşu, cizgilər, kölgələr... Sapları daha o hiss eləməlidir. Hansı keçid orada toxunanda, hansı ipi o başqa iplə calaşdırıb vurmalıdır. O da böyük bir profesional tələb edir. Mənim əslində suallarım çoxdur. Birazdan yenidən söhbətimizi davam elətdirəcəyik. Çox maraqlıdır. Hətta studiyamızda olan bu xalça kilim nümunələri haqqında da suallar verəcəm.